Gəncədə yerləşən və Qərb bölgəsində pravoslavların yeganə ibadət ocağı olan Aleksandr Nevski pravoslav kilsəsinin 136 illiyi qeyd olunub. Rus pravoslav kilsəsinin Bakı və Azərbaycan yeparxiyasının idarəsinin nümayəndələri Gəncə şəhəri eləcə də ətraf bölgələrdə yaşayan pravoslavlar bir araya gələrək məbəddə dini ayinlər icra ediblər. Onda deyək ki, Aleksandr Nevski pravoslav kilsəsi 1887-ci ildə inşa edilib, 1931-ci ildə Sovet hökuməti tərəfindən bağlanan kilsə 1935-38-ci illərdə muzey binası eksponatların başqa yerə köçürülməsindən sonra ambar kimi istifadə olunub. 1946-cı ildən isə Rus pravoslav kilsəsinə qaytarılıb. Она поистине является украшением не только города Гянжи. Bu tarixi kilisə Gəncədə və ətraf bölgələrdə yaşayan pravoslavların ən müqəddəs məkanıdır. Bu gün də Azərbaycan hökumətinin dəstəyi ilə kilisə öz fəaliyyətini sərbəst şəkildə davam etdirir. Biz Aleksandr Nevski pravoslav kilsəsinin 136 illiyi münasibəti ilə burada müxtəlif dini mərasimləri yerinə yetirdik.